diş həkimini qayçı ilə öldürürlər və can verəndə kəlmə-i şəhadət gətirmək istəyərkən qatil onun ağzını tutur ki, yox, sən buna layiq deyilsən. Bu misilsiz bir cinayətdir. İnsanı həm bu həyatdan, həm də o həyatdan məhrum etmə cəhdidir. Bura TV11, adım Sərdar Amindir. Stomatoloqun dəhşətli qətlini təqdim edirik. 2019-cu il oktyabrın 16-sında 1987-ci il təvəllüdlü Elvin Həbibzadənin idarə etdiyi BMW markalı avtomobillə birgə yoxa çıxdığı bilinir. Elvin stomatoloq idi və Biləcəridə obyekt götürərək stomatoloqluq fəaliyyəti ilə məşğul olurdu. Həyat yoldaşı Çiçək Əsgərova ilə bir müddət əvvəl boşansalar da, sonradan barışıb birlikdə yaşayırdılar. Binəqədi rayon polis idarəsinə müraciət Elvinin itkin düşməsi ilə bağlı məlumatı da elə, nikahsız yaşasalar da yenidən barışdıqları həyat yoldaşı Çiçək vermişdi. Polis əməkdaşları tərəfindən əməliyyat, axtarış tədbirləri həyata keçirilir. Elvin Həbibzadənin ailə üzvləri və yaşadığı Biləcəri qəsəbəsindəki qonşuları dindirilir. Bir neçə gün Elvini gördüm deyən olmur. 6 gün sonra Elvinin BMW-si, nömrəsi və faraları bir neçə detalı sökülmüş şəkildə Qızıldaş qəsəbəsində təmir sexindən tapılır. Maşına baxış keçirərkən maşının arxa hissəsində qan ləkələri aşkarlanır. Təbii ki, artıq maşın və sex var idi, bircə qalırdı bu maşının sexə necə düşməsini öyrənmək. Bir sözlə, kələfin ucu tapılmışdı. Bəlli olur ki, maşını ora Rəşad adlı bir şəxs gətirib və sexdəki ustalara deyib ki, maşının etibarnaməsi bitdiyindən xeyli cəriməsi yığılıb və maşını hissələrə bölüb satmaq istəyir. Bəs bu Rəşad kim idi və onun maşının sahibi Elvin Həbibzadə ilə nə birləşdirirdi? Bunu bilmək üçün isə biz əvvəlcə Rəşadı yox, onun bacanağı Səbuhini tanımalıyıq. 1991-ci il təvəllüdlü Səbuhi itkin düşən Elvinin qonşusu idi. Elvin yoldaşından boşananda yaşadıkları evin birinci mərtəbəsindəki boş otaqlardan birini ona verib müvəqqəti orada yaşamasına icazə verən insan idi Səbuhi. Səbuhi Ələkbərov ilkin dindirilmə zamanı deyir ki, Elvin Həbibzadə ailəsi ilə birlikdə 2000-ci ildə qonşuluqlarına köçüb. Son 3-4 ay ərzində mütəmadi mənimlə görüşüb çay evlərində vaxtımızı birgə keçirmişik. Həbibzadə tez-tez evimizə gəlib getdiyindən ailə üzvlərimiz də tanıyırdı. 2019-cu il oktyabrın 1-də maşın gətirmək üçün Gürcüstana getdim və 13 gün orada qaldım. Bakıya qaydanda yoldaşımın narahat görüb nə baş verdiyini soruşdum. Yoldaşım dedi ki, uşaqları bağçaya apararkən Elvin qarşısını kəsib, səndən xoşum gəlir, ona layiq deyilsən, götür sənədlərini gedək xaricə deyib. Sona xahiş edir ki, yəni həyat yoldaşı Sona xahiş edir ki, bu barədə Elvinə heç nə deməsin. Oktyabrın 14-də axşam Elvin zəng edib görüşmək istədiyini dedi. Saat 22 radələrində evin qarşısında onun BMW markalı avtomobilinə əyləşəndə Elvin qəsəbədə kimdən metafetamin ala biləcəyimizi soruşdu. Sahil qəsəbəsini yaxşı tanıdığım üçün və orada heç kimin bizi görə bilməyəcəyini düşündüyümə görə Elvinə ora getməyi təklif elədim. O, siqaret və su almaq üçün marketə girəndə Rəşada, yəni bacanağım Rəşada zəng eləyib, yoldaşımın danışdığı söhbəti ətraflı ona danışdım. Bacanağıma sahil qəsəbəsinə gələcəyimizi söylədim. Gecə saat 1 radələrində Rəşadın yaşadığı 3 mərtəbəli binanın qarşısına çatdıq. Elvin maşını binanın arxasında saxladı. Maşından düşüb blokun qarşısında Rəşadla görüşdüm. Bacanağımın əlində dərzi qayçısı var idi. Avtomobilə əyləşəndə Rəşad Elvinlə salamlaşdı. Elvinə metamfetamin yoxdur, yəni narkotik maddə yoxdur, mən də qabaqda düşəcəm, sür gedək dedi. Balıqçılar küçəsində Həbibzadədən maşını kənarda saxlamasını tələb etdim. Arvadıma etdiyi təkliflə bağlı iradımı bildirəndə aramızda mübahisə yarandı. Elvin qapının saxlanc yerindən götürdüyü açılıb qatlanan bıçaqla məni vurdu. Sol qolumdan yaralandım.
qolumdan qan axmağa başladı. Bu arada Elvinin qolunda doğrudan da yara var həmin vaxtı. Yəni bunu deyən vaxtı fotolardan görünür ki, yaralıdır. Elvinin arxasında əyləşən Rəşad qayçı ilə onun boynuna zərbələr endirdi. Sonra Elvini arxa oturacağa keçirdi. Maşını özüm sürdüm. 5-10 dəqiqədən sonra Elvinin kəlmə-i şəhadət deməsini eşidib 1-2 dəqiqə əlimlə ağzını sıxdım. Dedim ki, sənə kəlmə-i şəhadət demək düşmür. Bundan sonra onun öldüyünü hiss elədim. Daha sonra onlar maşında Rəşadın anasının yaşadığı evin yanına gəlirlər. Hər ikisinin paltarı qana bulaşıbmış. Bacanağı gözləməsini küçədəki işığı yandırıb söndürdükdən sonra onun da gəlməsini deyir. Beləliklə onlar evə daxil olurlar, yəni anası görmədən evdə çimirlər. Çimdikdən sonra səhər saat 4-5 arası evdən çıxırlar. Səbuhi Rəşada təklif edir ki, meyidi Türkan qəsəbəsi Qasım İsmailov küçəsindəki mərhum babasına məxsus torpaq sahəsində su quyusuna atsınlar. Beləliklə onlar mələfəyə bükdükləri meyidi maşının arxa oturacağına qoyaraq, yəni bagajına yox, arxa oturacağına qoyaraq sahildən Türkana gəlirlər. Bacanağım razılaşandan sonra maşını həmin istiqamətdə sürdüm. Saat 6 radələrində Türkan qəsəbəsinə çatdıq. Köməkləşib meyidi arxa oturacaqdan götürüb yerə sərdiyimiz yataq örtüyünün üzərinə, sonra isə gətirib quyuya atdıq. Sonra mən evimizə yaxın bir yerdə maşından düşərək evə getdim. Rəşad isə maşınla evinə, Sahil qəsəbəsi istiqamətində. İkinci dəfə dindirilən Səbuhi Ələkbərov verdiyi ifadəsindən fərqli olaraq bildirib ki, narkotik almaq məqsədi ilə Sahil qəsəbəsinə gediblər və orada bu zəmində mübahisə edərkən Rəşadla birlikdə Elvini öldürüblər. Lakin burada bir fərq var. Hadisədən sonra fikirləşiblər ki, əgər Həbibzadəni arvadına sataşdığına görə qətlə yetirdiklərini söyləsələr, cəzaları yüngül olar. Arvadına Elvinin ona sataşdığını söyləməsini, ilkin ifadəsinə uyğun məzmunda ifadə verməsini tələb edir. Arvadı Sona Ələkbərova da onu müdafiə etmək üçün dedikləri ilə razılaşır və istintaqa yalan ifadə verir. Təqsirləndirilən Rəşad Fəthullayev də bildirir ki, Elvin Həbibzadənin Sona Ələkbərovaya sataşmasını qətildən sonra özləri uydurublar. Həbs olunsalar, Səbuhi söz verib ki, ümumiyyətlə onun adını çəkməyəcək. Yəni, güya ki, Rəşad bu məsələdə ümumiyyətlə iştirak eləməyib. Plana uyğun olaraq Elvin Həbibzadəyə məxsus maşını hissələrə ayırmaqla satmaq istəyirdim. İstəyirdim ki, bununla da həm pul qazanım, həm də iz itsin. Ayın 15-də BMW markalı maşından çıxardığım nömrəni özümə məxsus 01 CA482 dövlət qeydiyyat nişanlı Opel markalı maşının üzərinə taxdım. Bir-iki gündən sonra BMW-ni Qızıldaş qəsəbəsinə apardım. Ustalara dedim ki, maşının etibarnamə müddəti bitdiyi üçün xeyli cərimələnmişəm. Buna görə maşını hissələrə bölüb satmaq istəyirəm. Ustalar vaxtları olmadığını və 1-2 saatdan sonra gəlməyimi istədilər. Maşının ön və arxa faralarını, yan güzgülərini söküb öz maşınımın yük yerinə qoydum. Zərərçəkmiş şəxsin hüquqi varisi Nazim Həbibov ifadəsində göstərib ki, oğlu Elvin Həbibzadə heç vaxt narkotik vasitələrdən istifadə eləməyib. Oktyabrın 22-sində oğlum Elçin zəng edərək Elvinin maşınını Qızıldaş qəsəbəsində təmir sexinin qarşısında tapdığını dedi. Polis əməkdaşları maşına baxış keçirərək salonda qan izləri aşkar elədilər. Nazim Həbibov qeyd edib ki, Səbuhi Ələkbərov və Rəşad Fəthullayev onun oğlunu, yəni Elvini avtomobilində və üzərində olan pulları ələ keçirməkdən ötürü qətlə yetiriblər. TV11 YouTube kanalı sərfəli reklam şərtləri təqdim edir. Ay ərzində milyonlarla baxış, milyonlarla insan diqqəti istəyirsinizsə, öz məhsullarınızı bizim kanalımızda sərfəli şərtlərlə effektiv şəkildə reklam edə bilərsiniz. Bunun üçün 070 291 78 98 nömrəsindən əlaqə saxlaya, eyni zamanda WhatsApp vasitəsilə yaza bilərsiniz. Bakı Ağır Cinayətlər Məhkəməsinin hökmü ilə cəzalarını ciddi rejimli cəza çəkmə müəssisəsində çəkməklə Səbuhi Ələkbərov və Rəşad Fəthullayev hər biri 17 il müddətinə azadlıqdan məhrum edilir. Salamat qalın.